Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanın mərkəzində 59 min manata 3 otaq kürsülü, əla təmirli bir həyət evi sizə təqdim edirik. Deməli evimizin belə deyək də balaca xudmani bir həyət hissəsi var. Həyəti bu hissədir. İsitmə sistemi kombidir, kürsülüdür, qoşa daşlı, kombisi var, mətbəx mebeli var. Tam təmirlidir, hazır köçəcək bir mənzildir. Gəl, daxil oluruq. Sağ tərəfdə bir yataq otağı, 2 dənə kondisioner var. Bax, bir bu yataq otağında kondisioner var, bir də qonaq otağında və qalacaq. Mətbəx 59 min manata 3 otaq kürsülü, tam təmirli, qoşa daş sənəd bələdiyyə sənədidir. İkinci yataq otağı bir dəqiqə. O birinci otaq qonaq otağı idi. Bu ikisi otaqlar geniş olduğu üçün yataq otağıdır. Bu yataq otağıdır. Birinci baxdığınız hissə qonaq otağıdır. Bu ikisi yataq otağıdır. Və burada yerləşir bizim sanitar qovşağımız. Kürsülü 3 otaq Xırdalanın mərkəzi, Köhnə bazarın aşağısı 2 nömrəli məktəbə yaxın bir hissədə 3 otaqlı kürsülü, qiymət 59 min manat, sənəd bələdiyyə sənədli, su, qaz, işıq daimi istifadə olunur. Mətbəx mebeli var, 2 dənə kondisioner var, isitmə sistemi kombili, hamam tualet aksesuarı var. Evə günün istənilən saatda gəlib baxmaq üçün yuxarıda tən ortada görünən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.